mən bunu puldan başqa heç nə düşündürüm. Bu nə din adamıdır, nə bir şey, əyyaşın biridir. Hər dəfə də arendanın pulunu qaldırır ki, əsbəs Kirgizlərə satacağım, Dağıstanlılara satacağım, qeyrisinə satacağım. Şikayətçi bildirir ki, 1990-cı illərdə Moskvada müsəlmanlar üçün tikilmiş məscidi bağlamaq istəyirlər. Səbəb isə o dövrdə ərazinin sənədlərinin qaydasında olmamasıdır. Şikayətçi əlavə edir ki, məscidi Ayaz Mütəllibovun tikməsinə baxmayaraq sənədləşmə olmadığından torpaq Rəşid adlı şəxsin adınadır. Bu şəxs məscidi müsəlmanlara icarəyə verib, icarə haqqını isə hər ay müəyyən qədər qaldırır. Əhali qarşı gəldikdə isə onları təhdid edərək torpağın ona məxsus olduğunu, istəsələr məscidi sökə biləcəklərini söylüyür. 40 ilə yaxın Moskvada yaşayır. 90-cı illərdə Əhl-Beyt cəmiyyətinin yaranmasında bir neçə nəfər olur. Onlardan da biri mənəm. Məscidin müşkilliyi ondan irəli gəlir ki, yəni ki, o vaxtları, 90-cı illərdə Allah razı olsun, Ayaz Mütəllib orada, Allah rəhmət eləsin qəni-qəni, Mahmud müəllimlə, baş prokuror işləyib vaxtı ilə. Sonra burada bu yoldaşın adı ilə əlaqədar bu məscidi uzatdılar. Burada yaşayan azərbaycanlıların öhdəsinə verdilər. Bir dənə şey razılaşa bilmirəm ki, o cür, o layiqli insanlar, o savadın yiyələri sənəd işini başlı-başına buraxmışdılar. Məsciddə bir neçə dəfə istəyirlər məscidi bağlamağa. Mənə müraciət ediblər Aqsaqqal kimi. Onun yoluna qoymuşuq buranın sahibi Rəşiddir. Mən Rəşid barəsində belə deyərəm. Mən iki dəfə bu məsələ ilə əlaqədar yanında qəbulunda olmuşam. İki dəfə də sözümdən çıxmıb Allahın hökmü ilə, yəni ki, Allah dayı olub. Mən bunu puldan başqa heç nə düşündürüm. Bu nə din adamıdır, nə bir şey, əyyaşın biridir. Köhnə Əbi Süfyan tayfasındandır. Sanki o cür nədir. Bunu ancaq puldan başqa heç nə düşündürmür. Hər dəfə də arendanın pulunu qaldırır ki, əsbəs Kirgizlərə satacağım, Dağıstanlılara satacağım, qeyrisinə satacağım. İstəyirsiniz, Ayaz tikdirib buranı, Ayaz Mütəllibov, Mahmud müəllim, götürün kərpicləri aparın, torpaq mənimdir. Vaxtında sənədlərini eləsəydilər, bu cürünə də olmazdı, bu miras bizə qalmazdı. Yəni ki, başımızı salıb aşağı. Məscidin əsas fanatizm burada söhbəti getmir. Burada hamı kör-körona gəlib namazın qılsın, nəsə, ibadətində, ələ bundan başqa fikir yox. Qəribçilikdə heç olmazsa hər 5-ci gün, hər cümənin axşamı, məscidə yığılanda öz dərdimiz sərimiz var. Yəni, qəribçilikdir. Kimin nədənsə ehtiyacı var o işlərin görülməsi üçün. Kimə nə cür köməkliyi lazımdır? İşlə əlaqədar olaraq, pulla əlaqədar olaraq, evinə gedə bilməyənlər, türmədə əziyyət çəkənlər üçün. Yəni, bu işləri görməkdən sonra xalq bir yerdə idi. Bir yerə cəm olurdu. İndi də var Hüseyniyələr, söz yox. Məscid məsciddir. Məscidin yanında Hüseyniyələr bir filiallar sahibidir. Ona görə Rəşidin əsas məqsədi puldur, bizdə də elə bir para yox, hər dəfə gedirik, düzüb qoşuruq, hardansa, nəsə, düzüb qoşuruq, həmin dediyi məbləq düzələndə qaldırır, həmin məbləq düzələndə yenə də qaldırır. Belə bir insandır, sözündə bütöy olmayan bir adam, nalayaq danışan, öz sözünü bilməyən, sözünün üstündə durmayan bir kəs. O münaqişə tamamilə şişməsin, millət söhbəti, din söhbəti, mənsəb söhbəti düşməməkdən zəri bu sakitçiliklə çox dialoqlar olur. İntası bu insanla danışmaq mümkündür. Bu elə bir insandır ki, külək kimi, 5 dəqiqə, indi dediyi kəlməni 3 dəqiqədən sonra nə sübut eləməzsən, nə də boynuna qoymaq olur. Şikayətçi əlavə edir ki, Rəşid adlı şəxsin əksər işlərində ona kömək edən Sarşı adlı erməni vətəndaşıdır. Bu şəxs Rəşidi içirərək bir növ məsciddəki azərbaycanlılara qarşı doldurur. Onların əleyhinə iş görməsini istəyir. Bu qapıda duran Sarşı adında, o Petrasyandır, nədir familiyasında bilmirəm, amma dəqiq bilinən millət ermənidir. O nə şəkildə, hardan gəlib düşüb, kimin əli ilə gəlib düşüb, o bizə maraqlıdır, daha doğrusu. Amma onun bir dənə məqsədi var. Azərbaycanlıları görəndə sanki başına daş düşür, qaynar su tökülür. Yalandan, özündən söz quraşdırır. Nə qarə gedir o Əbi Süfyana, Rəşidə çatdırır.
Azərbaycanlılar belə elədi. Azərbaycanlılar belə elədi. O da qıcıqlanır. Viskisində, kanyakında bağlı aparır ki, içkilə tək Azərbaycanlıların başını oynasın. Bax, onun da bu işlərdə, qatışmasında böyük rolu var. Erməni kimi, bir dənə erməni də Azərbaycan Müsəlman Məscidində hamını bir vırıb bir-birinə. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbəri İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. O, bu məsələnin tez zamanda həll olunmasını istəyir. Bu kəslərlə burada oturan Əbu Süfyan tayfası deyir Rəşidə, bizim gücümüz çatmır. Nə də diplomat yolu ilə bu başa düşmür. Başqa yola da biz ixtiyar vermirik cavanlara ki, başqa hərəkət atsınlar. Və başqa hərəkət atılan addımda millət arasında münaqişə yarada bilər. Çox xahiş edirik dönə-dönə prezident, Azərbaycanın prezidenti İlham Əliyevdən və Mehriban xanımdan bu işin başa çatıb yekunlaşması üçün, məscidin açılması üçün yeganə məsciddir Moskvada, Rusiya üzrə ən mərkəzdə yerləşən. Ona kömək eləsinlər, öz təsirlərini göstərsinlər, çox xahiş edərdik. Məscidin digər axundları da məsələyə münasibətlərini bildirib. Onlar da aidiyyatı qurumlardan bu məsələnin tez zamanda həll olunmasını xahiş edirlər. Moskvada olan vahid bir məscidimizin demək bağlanması çox biz belə təsir etdi din qoruyan, din istifadə edən, daha doğrusu dinçi qardaşlarımıza çox narazılığı yaratdı ki, təəssüf olsun ki, o bir dənə məscidimiz bağlandı. İndi biz də çalışırıq ki, İctimaiyyətin köməyi ilə, diasporun belə deyək, birliyi ilə bu məsələni həll edək. Azərbaycan xalqını, yəni Moskvada xüsusilə, Rusiyada yaşayan Azərbaycan xalqının alın təri ilə, zəhməti ilə tikilən məscidimizin böyünləri bağlanması və bizim həmən məsciddə ibadətimizin qarşısının alınması bu çox dözülməz və faciəlidir. Dindarlarımızın, dini qardaşlarımızın, bazılarımızın birliyimiz birləşməli və mən yenə deyirəm, öz məscidimizin, onu bizə heç kim tikməyib, onu bizə heç kim hədiyyə etməyib, onu burada yaşayan Azərbaycanlıların, Azərbaycan xalqının zəhmətinin, alın tərinin nəticəsi ilə tikilən məscidimizin açılmasına biz nəyin bahasına olursa olsun nail olmalıyıq. Hər bir yəni Azərbaycanlılardan, hər bir bizə eşidən insanlardan xahişimiz budur ki, bu işlərin yəni tamamlanmasında, yerinə yetirilməsində hər bir insan öz köməyin, əsirgəməsin köməkçi olsun. Müraciətimiz budur ki, xahişimiz budur ki, bu məscidin açılmasında bizim prezidentimiz cənab İlham Əliyev öz köməkliyin əsirgəməsin və bu köməkliyi eləsin ki, bu məscid açılsın və bizim Azərbaycanlılar öz ibadətlərini davam elətdirsinlər. Руководство мечети Ердям занимается беззаконием, богохульством, нарушением прав конституции. Азербайджанцы построили мечеть, уважаемые зрители, но не могут попасть в свою мечеть. Нарушают законы, нарушают конституции, им все на все наплевать. Вот еще раз, посмотрите, ковры выкинуты прямо на улице, причем мусорный бак. Здесь люди молились, совершали молитву на этих коврах. Вот поступок этого Рашида Баязитова Джаббаровича. Еще раз вам покажу. Мечеть закрыта. Вот такая ситуация.